12 il əvvəl uşağını Moskvada qoydun. Bəli, bəli. Niyə? Mən qoymadım, orada yaşayırdım, Murum şəhərində. Yaşayırdın, əlindən aldılar, hə? Bəli, mən uşaq olandan sonra... Neçə yaşı vardı uşağın? 2 yaşı var idi. 2 yaşı. 2 yaşlı uşağı əlindən alıb gəldilər, hə? Bəli, 1 il uşaq olandan sonra mən başladı soyuqluq evə göstərməyim. Uşaq 1 il anadan oldu, yaxşı idi, çox gözəl ailə başçısı idi. Sonra yavaş-yavaş evdən soyudu, uşaqdan soyudu, evə gəlmədi, maraq vermədi. Nə yalan danışım, arxası içə ücə getdim, gördüm ki, başqa... Qadınlar var. Qadınlarlandı. Rusiyanın hansı şəhərində idi? Murum. Murmansk. Bəli, Murum, Murmansk. Hə, tamam. Nəyəsə, zəng vuram, haradasan, deyir, işləyəm. Haradasan, işləyəm. Elə vaxt oldu ki, gördüm, onun qapısındayam. Tək qadın gəlir, qapını döyür ki, əlin evidir bura, deyirəm, hə. Yoldaşım da maşın, rəngləyən də maşın düzəldəndir. Mən də dedim ki, yoldaşım maşına görə istəyir. Deməmiş ki, adresör gəlim ki, qıcı Aliq, burada yaşayın. Siz biraz konkretləşdirin, görə ayrıldınız. Bəli, bəli. Nə səbəbə uşağı məndən, nəyə görə məndən aldı, onu... Açılama istəyirəm. Siz bu 12 il keçib bu hadisənizdə? Bəli, bəli. Bu 12 ildə uşağınızı bir dəfə də olsa gördünüz? Bəli, görmüşüm, axtarırdım da, qoymurdu, axtarırdım içəri maskada fabrika. Yox, axtarmaq yox, o qapıya getdinizmi? Getmədim, imkan vermirdi, imkanım yox idi. Ay xanım, siz o uşaq sizinsə, o qapıya gedib... Din əlinizdən, onu danır. Cərədən girərəmə içəri. Necə yəni mənə imkan? Ay bacım, saçımı saraltmağa vaxt tapmısan, bəzənməyə vaxt tapmısan, evladımın arxasınca gelib döyüşməyə vaxt tapmamısan, məni qapıdan qovarlar, döyərlər qapıdan, pəncərəni sındırıb girəyəm içəri. Haqsız danışmayın, başımı saralmaysa ona dəxli yoxdur, onu siz də qadınsınız, mən salon işçisiyim. Mənim uşaqlarım ikisi də mənim böyrümdə, biri sağımda, biri solumda. İkisi də mənim yanımdadır, bir dən uşağım buradadır, lazım Üçüncü də yəqin qucağımda olardı. Mən savadsızamsa, arxasızam, belsizam, ana atasızamsa... Ona adiyyatı yoxdur. Onu gözüm çatma. Əyəm, mən sizin qapısına gəlməmişim, xaç edəm. Analığın savada adiyyatı yoxdur, bacım. Xoşqədəm Hidayət qızının evinə gəlmişəm. Mən ondan kömək istəyirəm, mən heç kimə kömək istəyirəm. Biz də Xoşqədəm Hidayət qızının ailəsinin üzvləri. Ailəsi üzvü də olsa, gücüm indi çatmayıb, imkanım çatmayıb, vəziyyətim o yerə qalmayıb. Mən anlamadım sizi. Mən belsiz olmuşam qardaşım. Mən üsyan eləyirəm sizi kimi analara. Bax, 14 ildir var. Mən axtarmışam, zəng eləmişəm, uşağı gizlin gətirib padurqam öz evinə, gizlin qorxa-qorxa. Yox, bu verilişə niyə gəlməmişsiniz? 4 yaşında, 5 yaşında. Bu verilişə. Yox, indi, mən deyim də, mən niyə görsünüz Rəhilə xanım üçün deyəndə, həkimlər üçün deyəndə, deyirəm, sən elə adamlar var ki, onlar efirə çıxmaq istəmir. Onlar efirdən kənar bu öz problemlərini həll etmək istəyir. Mən necə deyirəm, həkimlərin yanına gedərkən, sən axtarramın adına müəyyən indirimlər edərlər. Bu elə ailələr var da, onlar da istəmirlər ailəsləri var, həyatını ictimailəşdirmək istəmir. İndi görürsə ki, nəticə yoxdur, məcbur olub gəlirlər. O məcbur olub neçə ildən sonra bura gəlib.